Allah'tan korkun ve takvalı olmaya çalışın. Dünyanın naz nimetleri sizi Allah'a zikretmekten yayındırmasın. Allah Subhanahu ve Teala buyurur ki لِكُلِّنْ جَعَلْنَا مِنْكُمْ شِرَعَةً وَمِنْهَاجًا وَلَوْ شَاءَ اللّٰهُ لَجَعَلَكُمْ اُمَّةً وَاحِدَةً وَلَكِنْ لِيَبْلُوَكُمْ ف۪ي مَا آتَاكُمْ فَاسْتَبِقُوا الْخَيْرَاتِ فَاسْتَبِقُوا الْخَيْرَاتِ اِلَيْهِ مَرْجِعُكُمْ جَمِيعًا فَيُنَبِّئُكُمْ بِمَا كُنْتُمْ ف۪يهِ تَخْتَلِفُونَ. Allah Teala Peygamber sallallahu aleyhi ve selleme diyor ki sizin yani peygamberlerin hamınız için şeriat ve yol menhec tayin ettik. Allah isteseydi sizin hamınızı bir şeriata itaat eden ümmet ederdi. Lakin sizi verdikleriyle imtihana çeksin diye böyle etti. Öyleyse hayırlı işlerde birbirinizi ötmeye çalışın ve hamınızın ahir dönüşü Allah'adır ve aranızda olan ihtilaflar barisinde mutlak size haber verilecek. Allah size haber verecektir. Ne barada ne hakta ihtilaf ettiniz. Bu ayada Allah Teala İmtihan kelimesini işledir. Verdikleriyle kullarını imtihan etmesi. Allah istediği zamanda istediği kulunu imtihan edebilir. İmtihan ise iki kısımdır. Bu dünyada olan ve bir de ahirette olan imtihan. Dünyada olan imtihan da iki kısımdır. Allah'ın verdiği nimetlerle ve bir de gönderdiği belalarla bizi imtihana çekmesi. Verdiği nimetlerle imtihana çekmesi de iki kısımdır. Umumi ve hususi. Umumi yani Allah Subhanahu ve Teala bütün insanlara istediği kadar nimet verir. Ve bununla da onları imtihana çekir. Allah Teala buyurur ki اَلْهَاكُمُ التَّكَاثُرْ حَتَّى زُرْتُمُ الْمَقَابِرْ. Sizi ölüm yakalayana kadar, size ölüm yetişene kadar çokluk sizi Allah'ı zikretmekten yayındırdı. Çokluk yani mal devletin çokluğu, oğul uşağın çokluğu, maşın, at, mehsul, malgara vesaire kimi dünya naz nimetlerinin çokluğu Allah'a zikretmekten sizi yayındırdı. Lakin Müslüman bu naz nimetlere avlanmamalıdır. Bu naz nimetler fanidir. Allah Teala buyuruyor ki مَا اِنْدَكُمْ يَنْفَدُوا وَمَا اِنْدَ اللّٰهِ بَاقٍ. Allah dergahında olan nimetlerdir yalnız ebedi nimetler. Sizde olan nimetler ise fanidir. Sizi bu nimetler aldatmasın. Hemsini Peygamber sallallahu aleyhi ve sellem hadiste Abdullah ibn-i Şahir radiyallahu anh'dan rivayet olan hadiste buyurur ki Helleke yabne Adem'e min malin illa ma akelte fe afneyt اَوْ لَبِسْتَ فَاَبْلَيْتَ اَوْ تَصَدَّقْتَ فَاَمْدَيْتَ. Ey Adem evladı, senin mal devletin üç şeyden ibarettir. Ya yeyirsen, içirsen, ifraz edirsen, ya giyinirsen, istifade edirsen, köhneldirsen, ya da ki verirsen, gedir. Ebedi değil. Ebedi yalnız Allah'ın verdiği nimetlerdir. Öyleyse bu naz nimetlerden bize bahsedecek kadar götürek ve çokluğla allanmayak. Bu
Peygamber sallallahu aleyhi ve sellem diyor ki, Adem oğlanının Uhud dağı boyda kızıl mal devleti olsaydı, deyirdi ki, yine de olsun. Lakin böyle olmaz. Biz Müslümanlara dünya naz nimeti aldatmamalıdır. Biz ahiret için yaşamalıyız. Dünya ise yalnız bizim için olan bir imtihandır. Peygamber sallallahu aleyhi ve sellemin zamanında ve ondan sonra sahabelerin zamanında Allah Teala Müslümanlara bir çox nimetler verdi. Onlar bir çox yeri fəth edib çox qənimətlərə nail oldular. Ve onların arasında olan elm, iman, təqva sahibleri allanmadı. Təqvası, elmi olmayan cahillər isə dünya malına allandılar. Baxın, Utbət ibn-i Azran radiyallahu anhu Basra şəhərinin əmriydi. Ve görəndə ki, Basralilər dünya malına başları qarışıb, Allah'ı zikr etmək yaddan çıxıb, Məscid'e de gez-gez gelirler, cemaatın arasında da gez-gez görsənirler. Müslümanları yığdı meydana ve xütbə verdi. Xütbə verib dedi ki, ey Müslümanlar, bu dünya malı fanidir, əbədi deyil. Biz, yani Utbət ibn-i Qazvar radiyallahu anh özünü qəst edir. Biz Peygamber sallallahu aleyhi ve sellemle beraber olduğumuz zaman yemeğe bir şey tapmırdık. Öyle vaxt olurdu ki, acından ağacın yarpağlarını yeyirdik. Lakin sabrettik, imtihanlara dözdük ve Allah Teala bu tür nimetler verdi bize. İslam dininden başka bir şeyle ucalmak isteyen Allah Subhanahu Teala zelil eder. İkinci kısmı hususi olan imtihandır. Allah Teala istediği bendeni imtihana çekir. Ve buna güzel misal Süleyman Aleyhisselam'ın misalıdır. Allah Subhanahu Teala ona o kadar nimetler verdi. Hayvanların dilini başa düşürdü. İnsanları, cinleri ona tabi eledi. İtaatkar etti. Ve bir defa öz cemaatine müraciət edib dedi ki, sizden kim Bilqeyisin taxtacını gətirə bilər? Onların arasında Asif bin Bərxiyə adında birisi dedi ki, sən gözlü yumu basana kadar bir göz qırpımında Bilqeyisin taxtacını gətirərəm. Gözünü yumub açıb taxtacı huzurunda gördükdə baxın görün nə deyir. قال هذا من فضل ربي ليبلوني أأشكر أم أكفر ومن رب من منا verdiği lütftür. Fazilettir. Baksın görsün. Şükür edeceğim yoksa nankör olacağım. ومن شكر فإنما يشكر لنفسه. ومن كفر فإن ربي غني كريم. Kim Rabbinin nimet verdiği nimete şükür ederse özü için şükür etmiş, özü için hayır kazanmış olar. Kimse o nimetlere nankör olarsa Rabbinin onun şükrüne ihtiyacı yoktur. O kerem sahibidir. İkinci kısım bela ile Allah'ın imtihana çekmesidir. Allah Teala yine umumi insanlara bir topluya bela gönderebilir, onları imtihana çekebilir veya xüsusi insanlara istədiyinə bəla göndərib onu imtihana çəkə bilər. Ümumi imtihana dəlil Allah Subhanahu taala buyurur ki: "Velenebluvennekum bi şey'in min el-xauf ve'l-cu'i ve naqsin min el-amwal ve'l-anfus ve'l-semarat ve beşşir's-sabirin." Əlbəttə biz sizi azlıq ilə, mal kəsatlığı ilə, qorxu ilə, yaxınlarınızı öldürməklə, bədənlərinizə xəstəlik salmaqla, məhsulunuzu məhv etməklə imtihana çəkərik. Ya Məhəmməd, səbr edənləri müjdələ. Kimlərdir o səbr edənlər?
Ardıyla deyir ki: "Ellezine izâ asâbetuhum musîbetun qâlû innâ lillâhi ve innâ ileyhi râciûn." O kişiler ki onların başına bir musibet geldikdə deyirlər ki: "Biz Allah üçün yaşayırıq və öləndən sonra da Allahın huzuruna qayıdacağıq." Ulâika ellezine aleyhim salavatun min rabbihim ve rahme ve ulâika humul muhtedun. Onlardır Rəbbləri tərəfindən rəhmətə, xeyir duaya nail olanlar və onlardır hidayət yolunda, düz yolda olanlar. Xüsusi imtihana aid isə Peyğəmbərimiz sallallahu aleyhi ve sellem bizim üçün nümunədir. Baxmayaraq ki, məxluqatın ən xeyirlisi və Allah üçün ən sevimlisi olan Peyğəmbər sallallahu aleyhi ve sellem onu da Allah Teala bəla ilə imtihana çəkmişdir. Peygamber sallallahu aleyhi ve sellemin zövcəsinin Xadice radiyallahu anhının vəfatı, əmisi Həmzə radiyallahu anhının vəfatı, oğlanları İbrahim, Qasım, Abdullah bunların vəfatı Peygamber sallallahu aleyhi ve sellem üçün bəla idi. Lakin Resulullah sallallahu aleyhi ve sellem bu bəlalara dözdü. Həmsini aylarla xurma ilə sudan başqa bir şey yeməməyi bu da dəlalət edir ki, Allah Teala onu imtihana çəkirdi. Azlıq ilə. Həmsini Labid ibn-i Asamın ona seyr etməsi bu da bir imtihan idi. Resulullah sallallahu aleyhi ve sellem bu imtihanlara dözdü. Səbr etdi və ümməti üçün nümunə oldu. Həmsini Ümmü Sələmə radiyallahu anhəni misal gətirmək olar. Qadınlar üçün də misal olsun. Bu qadın Əbi Əbu Sələmə radiyallahu anhını hər bir insandan, yəni Peyğəmbər sallallahu aleyhi ve sellemdən sonra hər bir insandan çox istəyirdi. Ən çox istədiyi insanlardan biriydi. Və bir gün əri vəfat edir. Ümmü Sələmə radiyallahu anhə Peygamber sallallahu aleyhi ve sellem'den öğrenmiş duanı yadına salır ve deyir: İnne lillahi ve inne ileyhi raciun. Allahümme acirni fi musibeti ve ahlif li hayran minha. Ben hakikaten, biz hakikaten Allah için yaşayarız ve öğlenden sonra Allah'ın huzuruna kaydacağız. Allah'ım, musibete sabrettiğime göre bana acir yaz və ondan da xeyirlisini mənə qismət et. İndi baxın, görün Allah Teala ondan da xeyirlisini qismət edir ona. Ərinin vəfatından sonra Peyğəmbər sallallahu aleyhi ve sellem Ümmü Sələməni alır. Ərindən də xeyirli, nəinki ərindən xeyirli, bütün məxluqatın xeyirlisi Peyğəmbər sallallahu aleyhi ve sellem onu alır. Həmsini Ümmü Həbibə radiyallahu anhə Abu Süfyanın kızı əri ilə bərabər Həbəşistana hicrət edir. Həbəşistana hicrət etdikdən sonra əri dönüb olur Nəsrani, xatvərəst. İslamı atır, xatvərəsti Nəsraniliyi qəbul edir. Ümmü Həbibə qalır üç şeyin arasında. Ya qayıtsın müşrik, kafir olan atası Əbu Süfyanın yanına, ya əri ilə qalıb onun qəbul etdiyi dini qəbul etsin, ya da ki, ərindən boşansın, atasının yanına da qayıtmayıb, Həbəşistanda təştənha dinində sabit qalsın. Elə də edir. O yolu seçir. Ərindən boşanır və Allaha dua edir, səbir edir, bir müddət keçmir ki, onu da Peyğəmbər sallallahu aleyhi ve sellem alır. Özünə arvad edir. Baxın, Allah yolunda səbir edənlərin mükafatı yalnız belə olur. Və nimət ilə, bəla ilə imtihan olunanlardan da Əyyub aleyhisselamdır. Bu peyğəmbər Allah tərəfindən bu peyğəmbərə Allah tərəfindən çox mükafatlar verilir. Həm can sağlığı, həm mal dövləti,
Həm də oğul uşağının çox olması. Həddindən artıq çox Allah Taala buna varlıq verir, oğul uşaq verir. Lakin Peyğəmbər yolunu azmır. Şeytan nə qədər vəsvəsə edib yoldan çıxartmaq istəyirsə, dinində sabit qalır. Allaha ibadət etməkdə davam edir. Və Allah bala elə bunu imtihana çəkmək istəyir. Əvvəlcə mal dövlətini alır əlindən, Əyyub əleyhissalam kasıblayır, sonra oğul uşağını öldürür, sonra da xəstələndirir. Lakin Əyyub əleyhissalamın qəlbi və ağlı xəstələnmir. İmanı yerində qalır. Dərk edə bilir deyə Allaha ibadət etməkdə davam edir. Yenə şeytan nə qədər vəsvəsə edirsə onu yoldan çıxarda bilmir. Və imtihandan müvəffəqiyyətlə keçdiyinə görə Allah subhanahu taala onu mükafatlandırır, onun sağlamlığına qaytarır, övladlarını da, var dövlətini də. Baxın, görün, imtihanlara səbr edənlərin aqibəti necə olur? Bu dünyavi baxımdan idi. Dini baxımdan isə Allah subhanahu taala əvvəlcədən bəzi şeyləri əmr edib və bəzi şeylərdən çəkindirib, onun əmrlərinə itaat edib və çəkindirdiklərindən çəkinmək özü də bir imtihandır. Namaz qılıb, oruç tutub, zəkat verib və s. ibadətlərə səbr edib, ölənə qədər etmək özü də imtihandır. Görürsən ki, kimisi axıra qədər səbr etmir, ömrünün axırında dinindən dönür. Bu bir imtihandır. Buna görə də bizim yalnız mən müsəlmanam, Allaha inanıram deməyimiz kifayət deyil. Allah Taala buyurur ki: "Əhəsibən nəsu ən yutraku ən yəqulu əmənnə və hum la yuftanun?" İnsanlar elə hesab edirlər ki, biz iman gətirdik deməklə canlarını qurtaracaqlar, imtihan olunmayacaqlar. وَلَقَدْ فَتَنَّ الَّذ۪ينَ مِنْ قَبْلِهِمْ فَلَيَعْلَمَنَّ اللّٰهُ الَّذ۪ينَ آمَنُوا فَلَيَعْلَمَنَّ اللّٰهُ الَّذ۪ينَ صَدَقُوا وَلَيَعْلَمَنَّ الْكَذِبِينَ Artık onlardan evvelki ümmetleri de imtihana çekmiştik. Allah düz danışanları da, yalancıları da çok güzel tanıyır. Öyleyse Müslüman kardeşlerim, ömrünüzün ahırına kadar bu imtihanlara sabredip Allah'ın itaatində və Peyğəmbərinin sallallahu aleyhi və səlləmin itaatində durub, onların çəkindirdiyi şeylərdən çəkinin. Başqa bir ayədə, Bəqara surəsində Allah buyurur ki, iki mələk, Harut və Marut adında mələklə Allah Taala yeryüzünə sehir nazil edir. Bu, Allah tərəfindən bir imtihan olur. Və bu mələklər sehri insanlara öyrətməmişdən qabaq nə deyirlər? Deyir ki, وَمَا يُعَلِّمَنِ مِنْ أَحَدٍ حَتَّى يَقُولَ اِنَّمَا نَحْنُ فِتْنَةٌ فَلَا تَكْفُرْ Onlar kimisə, kiməsə sehri öyrətməmişdən qabaq deyərdilər ki, gəl sən bu sehri öyrənmə. Bu, Allah tərəfindən biz Allah tərəfindən göndərilmiş bir imtihanıq. Gəl kafir olma. Lakin buna baxmayaraq, onlar ərlə arvadın arasını vurmaq və s. günahlar etmək üçün o sehri öyrəndilər. Lakin, baxın görün Allah Taala nədir? Lakin, Allahın izni olmadan heç kəsə bir pislik edə bilməzlər. Deməli, qəlbimiz Allah ilə bağlı olmalıdır və yalnız xeyir və şəri, xeyir və balanı Allahdan gözləməliyik. İkinci qism, yəni ikinci zamanda olan imtihan isə ahirətdir. Ahirətin özü iki qismdir. Bərzax həyatı və bərzax həyatında olan imtihan və bir də məhşər günü olan imtihan. Bərzax həyatında olan imtihan Bəra ibn-i Azib radiyallahu anhının hədisində varid olub.
Peygamber sallallahu aleyhi ve sellem diyor ki, mümin kul veyahut kafir kul kabre koyulduğunda iki melek gelir. Bu meleklerin birinin adı Nekir'dir, birinin adı Münkir. Bu melekler gelip insanı soru sual edir. Üç tane sual soruşur. Rabbin kimdir? Dinin ne dinidir? Ve bir de Peygamberin kimdir? Baxın, sade bir sual. Lakin kafir olan bende bu suala cevap verebilmeyecek. Yalnız o kesleri ki Allah Teala sabit edip, onlar bu sualın cevabını verebilecekler. Onlar hakkında Allah buyurur ki, يُسَبِّتُ اللّٰهِ الَّذ۪ينَ آمَنُوا بِالْقَوْلِ الثَّابِتِ فِي الْحَيَاةِ الدُّنْيَا وَفِي الْآخِرَةِ وَيُدُلُّ اللّٰهِ الظَّالِم۪ينَ وَيَفْحَلُ اللّٰهَ مَا يَشَاءَ. Allah iman getirenleri dünya ve ahirette sabit edir. Yani dünyada ömrünün ahirine kadar Allah'a ve Peygamberine sallallahu aleyhi ve selleme itaatkar olur. Ahiret yani berzah hayatında da o suallara, o üç tane suala cevap verebilir. Zalimler ise, yani kafirler, münafıklar ise bu sualların cevabını verebilmir. Ve Allah da istediğini edir. Allah hiç kese zulmetmez. Mecburi hiç kese yolundan azdırmaz. Lakin insan özü seçip bu yolu. Hiç kese ona mecbur etmeyip. Peygamberimiz sallallahu aleyhi ve sellem müminleri defnettikte sahabelere özünü tutup deyirdi ki İstaghfiru li ahikum ve selu lehu tehbite fe innehu l'ane yüs'el. Kardeşiniz için Allah'tan mağfirat, bağışlanma dileyin ve onun orada berzah hayatında sabit olmasını Allah'tan isteyin. Çünkü o indi sorgusal olunur. Bir dünyalı misal, her biriniz mektepte okuduğunuz veya üniversitede okuduğunuz zaman imtihandan geçmişsiniz. Ve bu imtihana hazırlaşarken bazıları gece gündüz yatmırdınız. Bəs ahiret imtihanı için niye böyle hazırlaşmışsınız? Ahiret imtihanı bundan da şiddetli olacak. Ona bundan da çok şiddetle hazırlaşmak ve hansı suallara cevap vereceğini bilmek, ona amel etmek lazımdır. Yalnız Rabbim Allah, dinim İslam, Peygamberim Muhammed sallallahu aleyhi ve sellem demek kifayet değil. Dediklerine amel etmelisin. Ve bir de mehşer günü olan imtihandır. Bu yalnız fitret ehli içindir. O kesler ki onlara din, İslam dini satmayıp onlar bu arada gafil olup hiç kes onlara bu dini sattırmayıp onlar için imtihan olacak ve imtihanın keyfiyeti yalnız Allah bilir. Çünkü imtihanı, onları imtihana çeken yalnız Allah olacak. İmtihandan müvaffakiyetle keçseler cennete, kesebilmeseler ise cehenneme düşecekler. Allah'tan da isteğim budur ki Allah subhanahu teala bizi bu imtihanlardan müvaffakiyetle keçenlerden etsin. Dünya ve ahirette sabit olanlardan etsin. Hemsini bizim başımıza gelen belalardan, hatalardan bizi korusun. Böylece de torpağımızı, milletimizi beladan, hatadan korusun. Bizim millete hidayet versin. Onların kalbinde birbirine muhabbet yaratsın. Hemsini bizim kardeşlerin sayını artırsın. أقول قولي هذا وأستغفر الله العظيم الجليل لي ولكم ولسائر المسلمين من كل ذنب فاستغفروه وتوبوا إليه إنه هو الغفور الرحيم.